Avropa Şurasının baş katibi Mariya Pejçinoviç Buric Azərbaycana səfər edib. Bu barədə baş katib X hesabında məlumat yayıb. Azərbaycana rəsmi səfərimə başlayarkən Ermənistan və Azərbaycan arasında birgə bəyanatı alqışlayıram. Düzgün istiqamətdə müsbət addımdır. Avropa Şurası davamlı sülhə nail olmaq üçün hər iki tərəfə yardım etməyə hazırdır deyə Avropa Şurasının baş katibi qeyd edib.